Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev Kəlbəcər rayonunun işğaldan azad olunması münasibətilə Azərbaycan xalqını təbrik edib. Əziz həmvətənlər, bugün Kəlbəcər rayonu işğaldan azad olundu. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Əziz Kəlbəcərlər, gözünüz aydın olsun. Doğma rayonunuz işğaldan azad olundu. Bu günü Azərbaycan xalqı uzun illər ərzində səbirsizliklə gözləyirdi. Kəlbəcər rayonu 1993-cü ilin aprelin 2-sində işğal edilmişdir. Günahsız insanlar öz dədə-baba torpağından vəhşicəsinə qovulmuşdur. Kəlbəcərin tarixi abidələrinə, təbiətinə böyük ziyan vurulmuşdur. Prezident deyib ki, ermənilər uzun illər ərzində tarixi saxtalaşdırmağa, Qafqaz Albaniyasının tarixini özününküləşdirməyə səy göstərib. Kəlbəcər bizim qədim torpağımızdır. Qədim Azərbaycan torpağıdır. Kəlbəcər bizim ərazi baxımından ən böyük rayonlarımızdan biridir. Kəlbəcərin tarixi abidələri bizim böyük sərvətimizdir. Həm məscidlər, həm kilisələr bizim tarixi sərvətimizdir. Və onu da Azərbaycan xalqı yaxşı bilir və bütün dünya bilməlidir ki, Kəlbəcərdə mövcud olan kilisələr qədim Qafqaz Albaniyası dövlətinə məxsusdur. Bunu təsdiqləyən bir çox tarixi sənədlər var. Bu heç kəsə sir deyil. Sadəcə olaraq erməni dırnaqarası tarixçiləri və saxtakarlar saxtakarlıq edərək qədim Alban kilisələrini erməniləşdiriblər, öz yazılarını ora əlavə ediblər və bu kilisələri özününküləşdiriblər. Tarixə baxmaq kifayətdir ki, hər kəs görsün ki, 1830-cu illərdə Çar Rusiyası Alban kilisəsini ləğv etdi və Alban kilisəsinin bütün mülkiyyətini erməni Qriqoriyan kilisəsinə verdi. Və erməni keşişləri və onların havadarları bu kilisələri mənimsəməyə başlamışlar. Qafqaz Albaniyasının tarixini sildirmək, unutturmaq onların başlıca vəzifəsi idi. Amma biz imkan vermədik. Azərbaycanda bu məsələ ilə bağlı kifayət qədər böyük, deməli, elmi baza var, əsərlər var və bu əsərlər dünya ictimaiyyətində, nəinki elm ictimaiyyətində, bütövlükdə dünya ictimaiyyətində çatdırılır və çatdırılmalıdır. Qafqaz Albaniyası böyük dövlət olub, onun paytaxtı Qəbələ şəhəri olub. Qafqaz Albaniyasına aid olan tarixi abidələr, kilisələr bizim tarixi, mədəni sərvətimizdir. Biz bu kilisələri qoruyuruq. Mən bu kilisələrdə dəfələrlə olmuşam. Şəki şəhərində, Qəbələ rayonunda, Udin kilisəsində və bildiyiniz kimi müharibə dövründə Heydər Əliyev fondunun təşəbbüsü ilə Niç qəsəbəsində qədim Udin Qafqaz Albaniyası kilisəsinin təmir işləri yekunlaşdı və kilisənin açılışı oldu. Biz bu kilisələri öz mədəni sərvətimiz kimi qoruyuruq. Ona görə heç kim narahat olmasın. Bu kilisələr bundan sonra da dövlət tərəfindən qorunacaq və Azərbaycanın multikulturalizmlə bağlı, dinlər arası münasibətlə bağlı apardığı siyasət bütün dünya tərəfindən təqdirlə qarşılanır. Dünya liderləri tərəfindən təqdirlə qarşılanır. Narahatlıq ifadə etmək istəyən bəzi qərb dairələri bizim dağılmış məscidlərə baxsınlar. Ağdam məscidinə, Şuşa məscidinə, Zəngilan, Cəbrayıl və digər Füzuli məscidinə ya dağılıb o məscidlər ya da ki təhqir edilib, donuzlar saxlanılıb. Niyə bu narahatlıq doğurmurdu? Dövlət başçısı işğaldan azad olunan anadək ermənilərin törətdiyi vəhşiliklər barədə də danışıb və bunu erməni faşizminin nümunəsi adlandırıb. Kəlbəcər
rayonunda büyük meşe arazileri vardır. 24 bin hektar meşe arazisi var Kəlbəcər rayonunda. Bu büyük servetimizdir. Mənfur düşmən bu meşeleri qırıb, talayıb, satıb ve son günler ərzində görün hansı çirkin işlerle bunlar məşğuldur. Meşeleri yandırırlar ki ekoloji faciye, felaket yaratsınlar. Meşeleri qırırlar, aparırlar ki orada Ermənistanda satsınlar. Bu oğrular. Evleri yandırırlar. Hansı ki o evleri onlar tikmiblər. Onlar Kəlbəcərlərin evlerine girip soxulublar, orada yaşayıblar. Məktəbləri yandırırlar. Ev heyvanlarını hansıları ki apara bilmirlər, öldürürlər. Görün kimlərlə biz üz üzəydik, hansı vəhşilərlə üz üzəydik. Də bir də deyirəm mən və hər dəfə də deyəcəm, bizim qələbəmiz təkcə Ermənistan dövləti üzərində əldə edilmiş qələbə deyil. Biz erməni faşizmini məhv etdik. Prezident İlham Əliyev deyib ki, işğaldan azad edilən rayonların bərpası ilə bağlı böyük planlar var və Kəlbəcər də bərpa olunacaq. Biz Kəlbəcəri bərpa edəcəyik. Heç kimin şübhəsi olmasın. Və həyat qaydacaq Kəlbəcərdə kənd təsərrüfatı inkişaf edəcək, xüsusilə heyvandarlıq, bizim orada böyük otlaq sahələrimiz var. Kəlbəcərin zəngin təbii qaynaqları var. Təbii resursları var ki, düşmən vəhşiləşinə bu resursları istismar edib. Sovet vaxtında bütün Sovet məkanında məşhur olan isti su suyu Kəlbəcərdə istehsal olunurdu. İndi isti su da bizim nəzarətimizə qayıdır. Vaxtı ilə orada böyük kurort zonası idi. Mənfur düşmən hər tərəfi dağıdıb. İndi o görüntülər var, hər kəs görə bilər. Hamısını bərpa edəcəyik. Kəlbəcəri yenidən quracağıq, kətləri, Kəlbəcər şəhərini tapşırıq vermişəm ki, şəhərin yenidən qurulması ilə əlaqədar baş plan hazırlansın, təkcə Kəlbəcər şəhəri yox, bütün şəhərlər üzrə və həyat qayıdacaqdır. Müharibə bir daha göstərdi ki, kim kimdir? Ermənistan məğlub edilmiş ölkədir. Azərbaycan zəfər çalmış ölkədir. Kəlbəcər bizimdir. Qarabağ Azərbaycandır. Prezident xalqa müraciətini bu ifadələrlə bitirib.